Dünyanın bir çox ölkələrində kütləvi vaksinasiya proqramlarının davam etməsi fonunda vaksin pasportu və onun müxtəlif ölkələrin vətəndaşlarına qazandıracağı imtiyazlar müzakirə mövzusuna çevrilib. Artıq bəzi ölkələr səyahət edən şəxslər üçün vaksin pasportu tələbini tətbiq etməyə başlayıblar. Bununla yanaşı bir sıra ölkələrdə bu tələb ictimai yerləri ziyarət edənlərə də tətbiq olunur. Bəs Azərbaycanda necə? Prosesi stimullaşdırmaq üçün bu təcrübədən istifadə edərək vaksinasiyadan keçənlərə imtiyazlar tətbiq olunur. Bir sıra ölkələrdə də bununla bağlı artıq müvafiq qərarların qəbul olunması nəzərdə tutulur. Ölkəmizdə hazırda vaksinasiya prosesi gedir. Peyvəndləmə prosesi sürətlə getdikdən sonra əhalinin müəyyən bir hissəsi bu mərhələni keçdikdən sonra bu məsələyə baxıla bilər. Həkim Aqil Axundov deyir ki, hər kəs bilməlidir ki, peyvənd olunanlar həm öz sağlamlıqlarını qoruyur, həm də ətrafdakı insanları riskdən və təhlükədən sığorta etmiş olurlar. Xəstə sayı orta hesabından artıq 10 günə yaxındır ki, oxşar rəqəmlərdə sadəcə olaraq durub qalıb. Bunun səbəbi sözsüz ki, Azərbaycan Respublikası əhalisinin 1 milyon 300 minə yaxın olan bir hissəsinin vaksinasiya olmasıdır. Kollektiv immunitetin əmələ gəlməsi üçün orta hesabının əhalinin 50%-dən çoxu vaksinasiya keçirtməlidir. Qeyd edək ki, bir neçə ay əvvəl İspaniyanın Səhiyyə Naziri Salvador İlya ölkədə vaksin olunmayan şəxslərin qeydiyyata alınacağını və bu məlumat bazasının Avropa boyunca paylaşıla biləcəyini elan etmişdi. Artıq Avropa Birliyi vətəndaşların ölkələr arasında daha asan səyahətinə imkan yaratmaq üçün peyvənd pasportu hazırlayır. İsrail peyvənd olunan sakinlərin geniş ictimaiyyət üçün açıq olmayan bəzi yerlərə, idman zalları və hotellərə daxil olmasına imkan verən yaşıl keçid konsepsiyasını tətbiq edən ilk ölkə olub. Çin isə insanların hotellərə girişdə və ya metrodan istifadə edərkən simptomsuz olub-olmadığını göstərən sağlamlıq kodu tətbiq etməsini işə salıb. Bəzi ölkələrdə, o cümlədən Çilidə isə koronavirusdan sağalan şəxslərə xüsusi sertifikatlar verilir. Nilufər Səlim, Samir Göylərli, Space Xəbər.